Pandemiya dövründə 2300-ə yaxın məhkum cəzadan şərti olaraq vaxtından əvvəl azad olunub. Baku TV-nin məlumatına görə, Ədliyyə Nazirliyindən bildirilib ki, məhkumların və təqsirləndirilən şəxslərin həyat və sağlamlıqlarının qorunması ciddi nəzarətdə saxlanılıb, dövlət başçısının humanist siyasətinin təzahürü olaraq imzaladığı əfsərəncamı ilə virusa yoluxması daha riskli olan yaşı 65-dən yuxarı məhkumların əksəriyyəti azadlığa buraxılıb. 2300-ə yaxın məhkum cəzadan şərti olaraq vaxtından əvvəl azad olunub və ya yüngül rejimli müəssisəyə keçirilib. 740 nəfər isə ev dustaqlığı və digər alternativ qəti imkan tədbirlərinin tətbiqi nəticəsində həbsdən azad ediliblər. Cəza siyasətinin humanistləşdirilməsi ilə bağlı yeni qanunvericiliyə əsasən 2000-dən çox məhkum cəzadan tamamilə azad edilib, 3200-dən artıq məhkumun cəza müddəti azaldılıb. Habelə, xarici dövlətlərdən olan bir çox məhkumlar karantin rejiminə əməl etməklə öz ölkəsinə təhvil verilib. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.